Xəbər verdiyimiz kimi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sentyabrın 19-unda Heydər Əliyev adına Bakı Dərin Özüllər Zavodunda Abşeron yatağının dəniz əməliyyatlarının təməl qoyma mərasimində iştirak edib. Prezident İlham Əliyev müsahibəsi zamanı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı danışıqların hazırki vəziyyətinə dair fikirlərini də səsləndirib. Mən danışıqların hazırki vəziyyətini mənfi qiymətləndirirəm. Hesab edirəm ki, Azərbaycan xalqı mənimlə tam razıdır. Mən bilirsiniz, hər zaman Azərbaycan xalqına həqiqəti demişim. Bütün dövrlərdə. Və hesab edirəm ki, bu yeganə düzgün siyasətdir. Xalq bilməlidir, nələr baş verir, hansı yerdəyik, nədir bizim siyasətimiz. Və mənim çıxışlarımda və media nümayəndələri ilə görüşlərimdə aktual məsələlərə aydınlıq gətirirəm və bu hesab edirəm ki, çox vacibdir, çünki vətəndaşlar bilməlidirlər və düzgün təhlil aparmaq üçün onlar düzgün məlumat əldə etməlidir. Danışıqlar faktiki olaraq getmir. Mən demişəm ki, imitasiya naminə biz danışıqlarda iştirak etməyəcəyik. O demək deyil ki, biz danışıqlardan imtina edirik. Ancaq o deməkdir ki, biz Ermənistanın özünə görə biç siyasətinə qoşulmaq istəmirik. Bu görüntü naminə aparılan danışıqlarda iştirakımız o görüntünün mahiyyətinə uyğun olacaq. Faktiki olaraq Ermənistan rəhbəri danışıqlar prosesini pozub. Pozur yox, pozub. Çünki onların cəfəng bəyanatları, onların təhribat xarakterli addımları danışıqları mənasız edir. Və əfsuslar olsun ki, Ermənistan indiki rəhbərliyi bu məsuliyyəti dərk eləmir. Onların bu addımların nəyə gətirib çıxara biləcəyini də düzgün təhlil edə bilmir. Halbuki Ermənistanda rasional düşüncəli insanlar, siyasətçilər var və o siyasətçilər özləri artıq bu məsələni qaldırırlar və Ermənistan ictimaiyyətinə öz fikirlərini çatdırırlar ki, bugünkü Ermənistan rəhbərliyi Ermənistanı uçuruma aparır. Ermənistanda dövlət çevrilişi 2 il bundan əvvəl baş verəndə siz bilirsiniz ki, Azərbaycan buna neytral qaldı. Yəni, biz vəziyyətdən istifadə edib nəyisə əldə etmək fikrində olmadıq. Biz hesab edirdik ki, bu labud idi. Çünki bundan əvvəlki Ermənistan hakimiyyəti erməni xalqındanca nifrət hissləri doğurur. Və faktiki olaraq bu hərbi kriminal rejim Ermənistanı tamamilə bərbad vəziyyətə salmışdı. Xüsusilə nəzərə alsaq ki, yeni hakimiyyət hakimiyyətə gələndən sonra çox ümid verici bəyanatlar verməyə başlamışdır. Ki, bu məsələni həll etmək istəyirlər, əvvəlki hakimiyyəti tənqid edirdi. Bizə qeyri-rəsmi kanallarla müsbət siqnallar göndərirdi, vaxt istəyirdi və biz də ümidlərlə yaşayırdık ki, bəli, yeni hakimiyyət bütün başqa sahələrdə də bu sahədə də yenilik gətirəcək və o yanlış əvvəlki siyasətə düzəliş edəcək. Xüsusilə mənim Ermənistan Başnaziri ilə Düşənbədəki məlum görüşlərimdən sonra bu fikir daha da möhkəmləndi. O vaxt məndən xahiş olundu ki, onlara vaxt verilsin, Ermənistanda daxili vəziyyət ağırdır, çətindir. Keçmiş deməli, hakimiyyətin nümayəndələri revanş almaq istəyirlər və bu da danışıqlar prosesində çox mənfi təsir göstərəcək. Onlar danışıqlara meyillidir, məsələni həll etmək istəyirlər və xahiş edilirdi ki, atəşkəs rejimi möhkəmlənsin. Mənim isə sözüm o idi ki, biz ciddi danışıqlar aparmalıyıq və
O təqdirde elbette ki ateşkes rejimi daha mühkem olacaktır. Ve o görüşten sonra her iki taraf razılık esasında ayrı ayrı açıklamalar verdi. Ve açıklamanın esas mahiyeti ondan ibaret idi ki biz görüştük, yani geri formal, geri resmi görüş geçirdik. Razılaştık ki danışırlar prosesi sürətləndirilsin və ateşkes rejimi möhkəmləndirilsin. Çünki bu iki mövqe daim vəhdət təşkil etməlidir. Əks təqdirdə bu status quo-nun möhkəmləndirilməsi demək olacaqdır. Buna isə biz heç vaxt razı ola bilmərik. Və müəyyən müddət ərzində Minsk qrupunun həmsədrləri də ümidlərlə yaşayırdılar və gəlib gedəndə görüşlər əsnasında ümidlərlə dolu deməli fərziyələr irəli sürürdülər. Ancaq keçən il Ermənistan baş nazirinin səsləndirdiyi cəfəng fikirlər danışıqlar prosesinə ciddi zərbə vurdu. Qarabağ Ermənistanlı deməklə nəinki o yalanı bütün dünyaya yaydı və bunu davam edir. Eyni zamanda danışıqlar prosesini mənasız edir. Əgər o hesab edir ki, Qarabağ Ermənistandır, onda nə barədə danışmaq olar? Əgər o belə hesab edir ki, Qarabağ Ermənistandır, halbuki bütün dünya bu cəfəng fikri rədd edir, onda hansı sülh müqaviləsindən söhbət gedə bilər? Yəni bu siyasi təhribat idi. İkinci siyasi təhribat o idi ki, Azərbaycan Ermənistanla yox, Dağlı Qarabağla danışıqlar aparmalı. Bu da formatı dəyişdirmək deməkdir. Və buna əlbəttə ki, biz heç var razı ola bilməliyik. Çünki bu oyuncaq kriminal xunta rejimi ilə heç bir təmaslarımız ola bilməz. Eyni zamanda Minsk qrupunun həmsədrləri də buna əlbəttə ki, heç var razı ola bilməzlər. Düzdür, onlar diplomatdırlar və çalışırlar ki, diplomatik deməli, leksikonu dilə gətirsinlər. Ancaq hesab edirəm ki, Ermənistan tərəfinə artıq deyildi ki, bu kimi açıqlamalar ziyanlıdır və onların özləri üçün də problemlər yaradır. Faktiki olaraq, bu açıqlamalar onu deməyə əsas verir ki, Ermənistan danışıqlardan çıxıb, biz yox Ermənistan və belə olan halda biz duraq deyək ki, ya gəlin danışıqlara başlayaq, yaxud ki, davam edək. Sadəcə olaraq məsuliyyətsizlik olar və özümüz özümüzü aldatmamalıyıq, xalqımızı aldatmamalıyıq. Danışıqlar getmir və bu pandemiyaya görə baş vermir. Əlbəttə, pandemiyaya müdaxilə eləyib, amma pandemiyasız da danışıqlar getmir. Bu siyasi cəhətdən qüsurlu və ziyanlı bəyanatlar danışıqlar üçün yer qoyur. İndi baxın digər addımlara, onların digər addımlarına. Ermənistanda qanunsuz məskunlaşma aparılır. Bu bütün beynəlxalq konvensiyalara ziddir. Bunların ağlı çatmır, təcrübəsi yoxdur, bilikləri yoxdur. Bunu hələ nümayişkarana bunlar göstərirlər. Bu Cenevrə konvensiyasından tamamilə ziddir. Bu cinayətdir. İşğal edilmiş torpaqlara hardansa insan gətirib qanunsuz məskunlaşdırmaq cinayətdir. Bunu Paşinyan rejimi şuurlu şəkildə edir. Bu təhribatdır. Bizi təhribata çəkilir. Onu göstərirlər internetdə. Hansısa Livan erməni ailəsi gəlibdir, orada hansısa iş görür. Ondan sonra bizim qədim tarixi şəhərimiz Şuşa şəhərində o qondarma rejimin, qondarma dırnaq arası rəhbərinin güya and içmə mərasimi keçir. Bu növbəti təhribatdır. Bu bizə qarşı açıq təhqirdir. Onlar hesab edirlər ki, biz bunu dözəcək. Bunu bu təhribatı kim eləyir? Onlar eləyir. Biz heç bir təhribat eləmirik. Biz öz mövqeyimizə dayanmışıq. Ermənistan baş naziri bizə 7 şərt qoyur. Birinci, sən kimsən ki, bizimlə şərt dili ilə danışırsın? Əgər biz onunla şərt dili ilə danışmaq istəsək, onun siyasi ömrü çox çəkməyəcək. Amma mən demişəm ki, bu cəfəng şərtləri biz rədd edirik. Amma bizim bir şərtimiz var,
bizim torpaqlarımızdan qeyd-şərtsiz çıxmalıdır və tam çıxmalıdır. Necə ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrində öz əksini tapıb. Orada hansısa komediya tipli təlimlər keçirilir. Yəni, hər bir addım bizə qarşı açıq təhribat, İyul təhribatı, o da artıq silahlı təhribatdır və heç kimə sir deyil ki, bunu Ermənistan başlayır və artıq Minsk qrupun həmsədr ölkələrinin birinin yüksək vəzifəli rəsmisi bunu açıq bildiribdir. Və mən demişəm, ova, bu gündə bizim Ermənistan ərazisində heç bir hərbi hədəfimiz yoxdur. Və biz əgər istəsəydik, biz Ermənistan ərazisində keçə bilərdik. Tam bizim hərbi imkanlarımız var idi. Amma biz eləmədik bunu. Çünki bizim hərbi siyasət konsepsiyamızda bu yoxdur. Əgər bizə qarşı ciddi təhribat törədilməsə, əgər törədilərsə, onda bizim üçün heç bir məhdudiyyət olmayacaq. Bunu hər kəs bilsin, heç bir məhdudiyyət. Əgər onlar beynəlxalq hüququ yerə vururlarsa, biz niyə beynəlxalq hüququ gözləməliyik? Biz də yerə vuracaq. Amma axırı pis olacaq onlar üçün. İyul təhribatından sonra avqust təhribatı. Diversiya qrupu göndərildi və mülki vətəndaşlara qarşı terror aktları, hərbçilərimizə qarşı hərbi təhribat törətmək üçün və o diversiya qrupunun başçısı tutuldu və ifadələr verir, etiraf eləyir, adlar çəkir. Kim göndərib, necə göndərib? Yəni, bu çoban deyil, bu nə biləyim, yolunu azmış hansısa uşaq deyil, yoxsa bütün onların casuslarını onlar çoban adlandırır və dəli adlandırır. Bizdə onlardan artıq 5-6-sı var. Hamısında da dəli, hamısında çoban. Belə çıxır ki, Ermənistanda çobanlar və dəlilər yəni, əksəriyyət təşkil edir. Buna da çoban demək istəyirlər, amma da deyə bilmirlər. Bu təhribatı kim eləyir? Biz mi diversiya qrupu göndərmişik? Yox, onlar göndəriblər. Biz mi iyul hadisələri törətmişik? Onlar. Biz mi onların vətəndaşlarını öldürmüşük? Yox, onlar. Ermənistan tərəfində bir dənə də qurban yox idi mülki şəxslər arasında. Amma bizim 76 yaşlı aqsaqqal həlak oldu. Nə qədər ev dağıldı. Görə bu təhribatlar faktiki olaraq o siyasətin məntiqi nəticəsidir. Və məqsəd danışıqları pozmaq, ondan sonra bizi ittiham eləmək və status quo-nu dəyişməz etmək. Budur onların məqsədi. Əgər hesab edirlər ki, bunu edə biləcəklər, hesab edirlər ki, səhv edirlər. Və nə qədər tez bunu anlasalar, onlar üçün bir o qədər yaxşı olacaq.